Bir neçə gündür bəzi bölgələrdə un çatışmazlığının yaşandığı ilə bağlı məlumatlar yayılır. Mağazaya un ardınca gedib əliboş qayıdan vətəndaşlar bundan narahatdır. Amma təlaşa düşməyə ehtiyac yoxdur. Nə onun qiyməti artıb, nə də qıtlıq yaşanır. Bəs bu məlumatlar nəyə əsasən yayılıb? Göyçayın əksər mağazalarında unun sadəcə bir çeşidi təklif olunur ki, o da məhdud saydadır. Bu barədə alıcılarla yanaşı satıcılar da danışır. Hazırki vəziyyət çox pisdir. Onları saxlayıblar. Bir dənə firma onu verir, ikinci firma saxlayıb bunu vermir. Neçə gün verir? Arası bir 6-7 gün, bir həftə var. Günün gəlir, un istəyir, o yoxdur. O əndən sonra ki, gəlir, burada var, yoxdur. Hamına rahat olur. Bir çeşid un satışı var, yəni nə qədər gəzirik, marketləri axtarırıq, tapa bilmirik. Bir problem nə vaxt aradan qalxacağını da bilmirik. Mövcud vəziyyət ucarda da yaşanır. Burada da sakinlər hər gün rahatlıqla aldıqları məhsulu almaqda çətinlik çəkirlər. 3 gündür un problemdir. Əhali un çatmır da, yəni kətdən, gəzəkdən gəlirlər ki, unla bağlı ki, aparsınlar, satışdan da yoxdur. Eyni mövzu barədə Kürdəmir sakinlərinin də fikri bənzər oldu. Yalnız yanaşı rayonlarda bu problemin hansı səbəbdən yaşandığını araşdıran zaman məlum oldu ki, bu rayonlar üzrə mağazaların çox hissəsini unla təmin edən dəyirman Kürdəmirdə yerləşir. Bu dəyirmanda isə dezinfeksiya işləri aparıldığından məhsul istehsalı dayanıb. Kombinat, demək, qazasiya olunub, fumugasiya deyirlər ona. Yəni, ziyanvericilərə qarşı. Bu ziyanvericilərə qarşı da fumigasiya olunanda heç olmasa 5 gün dayanırsan. Buğdamız da artıq gəlir, gəlib də. Buğda gələn günü də artıq ayın birindən işləyirik. Dünənlərimdə satış eləmişik 260 tondan yuxarı. Sadəcə bizə buğda demək hissə-hissə gəlir. Yəni, indi keçib, sərhəddə keçib 28 vaqonu, o da gəlir. Ondan sonra 14 vaqon bir keçib. Yəni, narahatlığa heç bir əsas yoxdur. Yenə də bütün mağazalar lazım olduğu qədər unla təmin olunacaq. Samir Cəbiyev, Şəlalə Şirinova, ATV Xəbər.